gerek. Hamışta. El kapısını atmağa. Hamışta. Sel kimi bir güz gerek. Hamışta. Mən aşık güllü xara. Hamışta. Paltarın güllü xara. Hamışta. Cəfan bülbül çəkirdi. Hamışta. Tapşırdı güllü xara. Hamışta. Dağ başından yaraşar. Hamışta. Yar dolanar yaraşar. Hamışta. İş və gəmzə birdən az. Hamışta. Tək bir sənə yaraşar. Hamışta. Dağlar marala qaldı. Hamışta. Otu sarala qaldı. Hamışta. Sərin çeşməyə göy yaylar. Hamışta. Yenə marala qaldı. Hamışta. Ay çıxdı peşman peşman. Hamışta. Gün doğdu ona düşman. Hamışta. Gəlirsən eləcəncək. Hamışta. Nə dost görsün nə düşman. Hamışta. Açıb güllər üzüyünü. Hamışta. Bülbül deyir sözünü. Hamışta. Çəkərim yar həsrətini. Hamışta. Aylar illər uzunu. Hamışta. Ay dönüb ilə dağlar. Hamışta. Gəlib dilə dağlar. Hamışta. Bülbül qonub oxuyur. Hamışta. Dönüb dürgülə dağlar. Hamışta. Bulaq başı toz olar. Hamışta. Nəzər dəyər göz olar. Hamışta. Mən sənə gül demərəm. Hamışta. Gülün ömrü az olar. Hamışta. Arpa çayı dərindir. Hamışta. Suyun içdin sərindir. Hamışta. Nə yatıbsan dur oğlan. Hamışta. Keçən bu naz pərindir. Hamışta. Quşlar göldə üzərlər. Hamışta. Tarlan kimi süzərlər. Hamışta. Sənə tay ola bilməz. Hamışta. Yüz obalar, yüz ellər. Hamışta. Dur ayağa qız gəlin. Hamışta. Tellərini düz gəlin. Hamışta. Toyçulara gəl yaxın. Hamışta. Diş ortaya süz gəlin. Hamışta. Qara şəbən saç gəlin. Hamışta. Dur qapını aç gəlin. Hamışta. Atan səni verməz. Hamışta. Çəhərimin qaz gəlin. Hamışta. Üstü meşəli dağlar. Hamışta. Həzan meşəli dağlar. Hamışta. El yolunda yurt salır. Hamışta. Güllü bənəvşəli dağlar. Hamışta. Bu dağda inci mənəm. Hamışta. Gür mənəm inci mənəm. Hamışta. Sən bu toyda oynasan. Hamışta. Mən səndən inci mərəm. Hamışta. Ay gedər batar indi. Hamışta. Nazlı yar yatar indi. Hamışta. Leylinin bazarında. Hamışta. Məcnun can satar indi. Hamışta. Dağlara quş gələrmi? Hamışta. Gəlsə də boş gələrmi? Hamışta. Mən sevdim ya da barsın? Hamışta. Tanrıya xoş gələrmi? Hamışta. Əzizim sözə qaldı. Hamışta. Bir şirin sözə qaldı. Hamışta. Yad qovuldu dağlardan. Hamışta. El oba bizə qaldı. Hamışta. Gəlin dirəsli gəlin. Hamışta. Ceyran dirəsli gəlin. Hamışta. Hamur yoğur çörəçəm. Hamışta. Ayşin biləsli gəlin. Hamışta. Dağ başı qala yeri. Hamışta. Kəz dolan qala yeri. Hamışta. Yüzdandan yanan olsa. Hamışta. Heç verməz ana yeri. Hamışta. Bağdan gül üzəydim. Hamışta. Tellərimə üzəydim. Hamışta. Qardaşımın toyunda. Hamışta. Bir doyunda süzəydim. Hamışta. Araz vuruldu keçdi. Hamışta. Suyu duruldu keçdi. Hamışta. Mən dedim yar incidi. Hamışta. Demə yoruldu getdi. Hamışta. Aşık olup yara göz. Hamışta. Tərlan tikər sara göz. Hamışta. Ağlını başından aldı. Hamışta. Mənim bir cüt qara göz. Hamışta. Gözəl yaşına gərək. Hamışta. Zülmə qarşına gərək. Hamışta. Toy günü tirmək şalı. Hamışta. Örtə başına gərək. Hamışta. Dağlarda gəzəcəyirəm. Hamışta. Çölləri bəzəcəyirəm. Hamışta. Tərlan çox odlamışam. Hamışta. Görünmür gözəcəyirəm. Hamışta. Aşık avazı gözlər. Hamışta. Əlində sazı gözlər. Hamışta. Bülbül ah pəvan eylər. Hamışta. Gül atan yazı gözlər. Hamışta. Anam bacıb qız gəlib. Hamışta. Əl ayağı düz gəlib. Hamışta. Yeddi oğul üstə